Salam, hər vaxtınız xeyir. Gözəl YouTube izləyicilərim. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Deməli, əziz izləyicilər, mən bu günləri bir məqama toxunacağam. Halbuki bu məqam bir çox cəmaatı, deyərdim ki, bu Sovetski cəmaatının doğrudan da mənim bugünkü çıxışım ürəyindən olacaq. Nəinki Sovetski cəmaatın bir çox rayonlarda bu zəlzələ vaxtımı deyim, bu təbii fəlakət vaxtı, uçurumlar olan vaxtı kim gəlirdi ora? Köhnə, səhv eləmirəmsə indi işləyir, yox mən çoxdan da çıxmışam, mənim vaxtımda işləyirdi. Baş nazirin mavini Abid Şərifov. Hə Abid Şərifov, qoy biraz cəmat görsün sənin üzvü. Çox bütün bu Sovetski söküntülərində hamıya vədlər verdi, yaxşı olacaq. Səhv eləmirəmsə, bu bayıl tərəfdə sürüşmə zonasında evlərə hamısına vədlər verdin, hamısına sözlər verdin ki, arxayın olun, hamısı artıqlaması ilə dövlətin hesabına ziyanınız ödəniləcək, Sovetski zamanındakı ev seçiksiz qoydun. Gəl sənə bu Sovetskidən Abid Şərifov bir şey danışın. Sovetskinin sökən vaxtı, o vaxt, 3 il bundan qabaq, bir 26 yaşlı qızla tanış oldum. Öz düşündüm. Abid Şərifov, bu 2-ci Qarabağ faşizm müharibəsində, birini qoyub birini keçməyim, sonra nə qədər şəhid ailələrinə kömək eləmsən, öz hesab və ya dövlətin yox. Baş nazirin mavini sən bütün hər şeyə əlin çatır. Nə qədər qaziyə, nə qədər yaralılara mı deyim, evsizlərə mi, öz büdcənlə kömək eləmsən. Maşallah, deyərlər ki, səhv eləmirəmsə ki, bu il 81 yaşım var. Özün, səhv eləmirəmsə, 40-cı ildən sən 6 yanvar. Şəkidə anadan olmuşsan. Qəşəy biznesin var. Bakıda bütün bu söküntü zonaların tikintilərinin tendiri sənin oğlundadır. Oğlun da adı qalmaqallıdır, qatışmıram ona. Bir də səhv eləmirəmsə, Kürəkənin 16-cı türmə var, bilərlər, Məhəmməd Mahmudov. Yenə Mahmudov öz familiyamdan gəlib çıxır. Qızın Taranənin yoldaşı, o da türmənin UİT-də işləyir, türmənin rəisi olub və Optimed. O da sizinkidir, Optimed Balnitsa şirkəti. O sizindir, bütün tikinti, sonra qabaq bir bank var idi, səhv eləmirəmsə, Asesqodu idi, yoxsa nəsə bir bay vardı sizinkidir, bilmərəm, söhbət ondan da. Bütün bu tendilləri öz oğluma verimsən. Bu da öz işindir. Mən niyə görə dedim ki, hansı bir şəhidə, hansı bir qaziyə kömək eləmsən, sənə bir-iki şəkil göstərəcəm. Sifəti bağlıdır, istəmirəm bu qızı, sifəti bağlıdır, Porşenin yanında bir xanım. Sovetski vətəndaşı, 26 yaşında, özdə incə sənət adamıdır. Tanış olmuşsan onunla. Halbuki səhv eləmirəmsə, qızından da 32 yaş balaca. İndi həmin bu qızın, səhv eləmirəmsə, indi 30 yaş olmalıdır. Çantdan tanış olanı var o qızın. Modeldir, çox gözəl xanımdır. Bununla ev söhbətində tanış olmuşsan, o gündən bugünə bu xanımı saxlayırsan. Ev alıb vermişsən 20 yanvarda. Yenə o xanımın öz işidir. Qaz bürcündən sən də. Ay qaz, niyə görə sən bu xanıma, mən xanımın adını niyə hallandırmıram? Deyərsən, üzü birdən bağlıdır Abid Şərifov. Deyərsən, birdən üzü bağlıdır. Bu hansı kinodan çəkilib. Mən aldan tuturam, üzü açıqdır, biləsən. Mənim xanımla işim yoxdur. Xanım yanda o qızla işim yoxdur. Cavan qızdır, 81 yaşındasan. Babasının babası yaşındasan, qızından da 31 yaş balacadır. Mənə maraqlıdır. Nolxanlıya bağa gedirsən, bu hansısa bir telekanalın aparıcısıdır ya işçisidir. Bağa gedirsən, onunla kəf eləməyə. 6-81 yaşındasan, məsələn, nə yemirsən, hansı bitkilərdən bu Kitayda olanlar var, nə içmirsən ki, belə aslan kimisən. Yox, olarsan, tez-tez jurnalistləri təhqir eləyirdin. Daha ki, bir oğlan var idi, jurnalist, səhv eləmirəmsə, maşının üstünə atlanmışdı, biraz da sürüb apardın onu, Abid Şərifov. Bax, bunlara aldığım bu Porşelər,
O evler bilirsen kimin puludur? Hemin bu Sovetski cemaatinin yalandan içeriden öçtürdün, hasarı öçtürdün, bağrını öçtürmedin. Mən nə bilim belə bax, həmin o pullardı xərcləmişsən abi Şərif bu qızlara. Sən 81 yaşında köpək. Sən baş nazirin mavini. Sən bilirsən ki, mən faktlarla danışıram. Mənim o qızdan nə işim var? Yenə deyirəm, bu model qızdan mən qəşəng gözəl qızdır. Özüm sifətini bağladım. Bütün şəkilləri məndədir. Mənim bundan nə işim var Abid Şərifov? Mənim bundan heç bir işim yoxdur. Bu qızın uşağını, səhv eləmirəmsə, Heydər Əliyev adına mərkəzi təhsil qızın uşağı 3 oxuyur, 4 oxuyur. İlə 13 min manat ödənişi də sən eləyirsən. Qapıva bir dənə indi ya qazi, ya şəhid, ya bir kasıbın biri gəlsə, desə 1300 maver de gelim derman alayım. Abi Şerif onu eləyərsən. Səni kimi mundallar bilirsən nə qədər məmurlar Azərbaycanda. Sizdə qeyrət deyilən şey yoxdur axı. Qızından 31 yaş balazanı saxlayırsan. Novxanıya aparırsan, kef edirsən. Mənə prosto maraqlı, sən Viagra, belə tipli Viagra da olmaz. Sən nə yiyirsən? Sənin özün bir ayağın burada, bir ayağın görda, səni yaşda da meşədə pal dağıcı yoxdur. 29 yaşında çox gözəl xanımdır. Mən adını da bilirəm, familiyasını da bilirəm. Özü ilə də danışmışam telefonda, mən adını çəkmərəm. Onun bu söhbətə aidiyyatı yox. Prosto maraqlıdır Abid Şərifov. Sovetski cəmaat indi küçələrə düşüb bax. Bax aralıdan tuturan birdən onu tanıyarlar maşınla. Sovetski cəmaat indi küçə bax o pullardı bu maşının. Belə yüngül həyat keçirən qızların altına alıb qoyduğumuz Porsche'lər. Bax həmin Sovetski cəmaatın puldu abi dışarı bu. Həmin Sabail zonasında zəlzələnən sürüşmə zonasında cəmaata yazıqlar küçələrdə yatdı. Bax onların puludur. Şamaxıda zəlzələ mi deyim və yaxud bu şərəfsiz ermənilər arada bir hücum edib dağıdırdılar, bombadan zaddan atırdılar. Həmin cəmaatın pullarını verin. Bax onların puldu bu boşlar. Mən aralıdan da tuturam ki, biləsiniz ki, üzü məndə de göstərmək istəmirəm. Ha, bir şərfi. Səndə kişilik var. Səndə qeyrət var. Eliyə də indi nə qədər bizim yaralılarımız var. Apar o qızın Təranə xanımın adına olan Optimed xəstəxanasında bir 100 dənə apar müalicə elə də yaralıları. Niyə eləmirsən? Ha, Abid Şərifov. Yenə Maksud Mahmudov səhv danışır. Özə mod düşüb gündə bir dənə tulalarımıza verirsin. Zəng gəlib hədə qorxu gəlirlər. Ha, nə hədə qorxu gəlirsə. Əgər buna bu yola çıxmışıqsa, deyir, fahişəxanaya gedənin yoğun nə bilim nədən qorxusuna. O da bizə qorxu yoxdur. Mən ölümü gözümün qabağına gətirib danışam. Ama mən düz danışıram. Allah bilir ki, düz danışıram. Gündə biri zəng gəlir. Ala gəlib işi öldürəcək. Ala gedin işi sizin öldürdüyünüz. Demişəm də o əsgərlərin filan yeri olar. Biz olmarıq. Düz danışmıram ama bir Şərifov. Utanıb ölürsən. Yenə deyirəm. Nəvən yaşında qızı saxlayırsan. Ha? 20 yanvarda bir ev almışsan, Yasamalda bir ev almışsan o da. Her şeyi dəqiq biləmdə, her şeyi dəqiq biləm. Mən o qızın qəti adını çəkmərəm. Bilirsən niyə? O neyin əməli deyə? Loxsan da, sən lox, qassan da. Amma biri var, öz zəhmətindən alıydın. Biri də var ki, camaat yazıq Sovetskinin, yazıq zəlzəldən olanların pulu ilə sən. Bax, belə. Yüngül həyat tərzi keçirənlərə, atlarını poroşu qoyanlara maya qoysan Abid Şərifov. Bax sən busan. Səni kimləri çoxdur. Səni kimi şərəfsizlər, Abid Şərifov, elə familiyanın uyğun gəlir. Səni kimi şərəfsizlər çoxdur ki, nə qədər Sovetski cəmaatı küçələrdə yalvarırdı, kömək eləməz. Azadduz dayıda, enli barlarını götürüb evin tikilmə mənə fundamenti, onlarda ki, Sovetskilər hamısı 1 metr, 20 ya 80 sanı, hamısı qəssən balaca elədi ki, pulları siləsiz. Camaat düz deyirdi de. Və Porşeni kim sürəcək Abid Şərifov? Lyubov 29 yaşında, o 81-29, sən nəsən, sən nə bilim ala, sən nəsən, sən geniysən de geni, şərəfsiz geni, qeyrətin olsun. Qızının adına 16 zon, 16 nömrəli cəza çəkmə müəssisəsinin böyüyü idi Məhəmməd Mahmudov Kürəkənin. Pullar belə yox belə. Turizm səndə. Şəkidə ham bilənlər bilir. Turizm səndə. Hər bir şey səndədir ya. Banklar səndə.
Azeskot şirketleri sende, ev dikme şirketleri sende, yoldaşının adına da bütün şirketler. Mənliyin kişinin olsun. Kızın yaşda fahişelərə maşın küsə qadınlarına, yaxşılarından uzaq. Altlarını Porsche alınca bir Porsche'nin qiyməti bir yox, yox bir Cayenne de özde axırıncılardandır. Bir 100 min isə, o 100 min dollara gör nə qədər yaralıya kömək eləmək olardı. Ha Abid Şərifov, yenə Maksud Mahmudov, Düzdemir, yenə bu sizin dalınıza girənlər var ya, tuvalar, zəngiləsinlər, səni öldürər ya, la gedin, at durun da. Bax, əzləyicilər. Mən özümə söz vermişəm. Mən axırıncı söhbətim, söhüşüm. O Pərvin vardı, nə vardı, onunla oldu. Daha heç vaxt söhüş söhüməyəcəm. Məndə bir də söhüş tutsuz, bunu fahişədən başqa da. Məndə bir də söhüş tutsuz, zəng eləyin, üzümə tüpürün. Amma özümə söz vermişəm ki, bütün məmurların maskasını, bax, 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 belə. Abi Şafı, üzləri bağlıdır. Axırıncını biləsən ki, üzü açıqdır xanımın. Bax, siz bularsınız, şərəfsizlər. Hələn bu harasıdır. Savaları Murad Dadaşovun haqqında böyük bir Hüseyin TV-də çıxış eləyəcəm. Elə bilməyin ki, Maksudla Tetatet kanalını bağladınız. Maksudla Tetatet kanalı artıq işləyir. Sağ olun, əzləyicilər.